Növbəti avtoxuliqan və avtoxuliqanlıq təbliğatçısı. Olaraq dəfələrlə avtoxuliqanlar avtoxuliqanlığı təbliğ edib görüntülərini sosial şəbəkələrdə paylaşıb avtoxuliqanlığı təbliğ edən şəxslərlə bağlı xəbərlər paylaşmışıq. Aidiyyatı şəxsləri belə sürücülər haqqında tədbir görməyə səsləmişik. Çünki belə şəxsləri cəmiyyət üçün təhlükəli hesab edirik. 99 OM106 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü də TikTok sosial şəbəkə hesabında müxtəlif zamanlarda təhlükəli qayda pozuntuları, ətrafdakılar üçün həyati təhlükəyə səbəb olacaq hərəkətlər edərək onu öz hesabında paylaşıb. Sonuncu videoda isə təhlükəli qayda pozuntularından sonra yol polisinin saxla əmrinə tabi olmamasını fəxrlə Qayləri Əhmədli küçələri ilə tanış elədim başlığı ilə paylaşıb. Biz də patrulaz olaraq səlahiyyətli orqanları bu görüntülər barədə araşdırmalara aparmağa, həmin şəxsi qanunla tanış etməyə səsləyirik. Qanun demişkən, İnzibati Qatarlar Məcəlləsinin 511.1-ci maddəsində avtoxuliqanlığa görə 15 sutkadan 30 sutkaya qədər həbs də nəzərdə tutulub. Gülnar Ələmdar qızı, Patrul Ar. Oh,